Akşamınız xeyir olsun. Ölkə və dünya gündəmindən seçdiyimiz ən mühüm xəbərlərlə qarşınızdayıq. Ayırbaq xəbərin bugün olan əsas buraxılışı başladı. Studiyada Səlminə Ələkbərlidir. Anonslar var. Yolu azan erməni mülki şəxs Azərbaycan tərəfinə keçdi. Dövlət Komissiyası Ermənistan vətəndaşı ilə bağlı məlumat yaydı. Döyüş əməliyyatlarında iştirak edən şəxslərə veteran adı veriləcək. Ünvanlı sosial yardım alanlarla bağlı da sənəd imzalandı. 190 mindən çox şəxsin əlillik dərəcəsinin müddəti bitib. 6 ay müddətində həmin şəxsin təkrar əlilliyi müəyyən olduğu təqdirdə həmin şəxslərə ödənilir. Fond sədri kirayədə yaşayanlara verilən yardımdan da danışdı. Kirayə müqaviləsinin müvafiq rekvizitlərini ərizə bəyannaməsində göstərməlidir. Son günlər hər iki uşaqdan birində rast gəlinən xəstəlik. Bəzilərin qızdırması olur, ya da nə bilim, başları ağrıyır. Amma gəlirsən xəstə-xəstə məktəbə. Qrip yoxsa koronavirus? Son 1-2 həftə ərzində yüksək qızdırma ilə öskürəyin özünü biruzə verən bir xəstəlik var. Az yaşlıları virustan qorumaq üçün mütəxəssis məsləhəti. Bəy, diqqətiniz bizdə olsun, təfərrüatı ilə olacaq. Prezident İlham Əliyev Azərbaycanın ərazi bütövlüyü uğrunda döyüş əməliyyatlarında iştirak edən şəxslərə müharibə veteranı adının verilməsi ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Sənədə əsasən, aidiyyatı qurumlar razılaşdırılmış siyahı nəzərə alınmaqla müharibə veteranı adı və vəsiqəsini verəcək və həmin şəxslər haqqında məlumatları Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Zəfər Alt sisteminə daxil edəcək. Nazirlik həmin şəxslərə gələn il yanvarın 1-dən 80 manat prezidentin aylıq təqaüdünü təyin edəcək. Dövlət başçısının digər sərəncamı ilə ünvanlı dövlət sosial yardımı alan ailələrin hər birinə 100 manat məbləğində bir dəfəlik maddi yardım veriləcək. Bunun üçün Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə 4 milyon 800 min manat ayrılıb. Prezident İlham Əliyev özəl ümumölkə teleradiya yayımçılarına bir dəfəlik maliyyə yardımı göstərilməsi haqqında da sərəncam imzalayıb. Sənədə əsasən Milli Televiziya və Radio Şurasına 4 milyon manat ayrılıb. Daha bir sərəncama əsasən İravan müəllimlər seminariyasının 140 illiyi qeyd ediləcək. Özəlləşdirilən və idarə etməyə verilən dövlət müəssisələrində istehsalat qəzası və yaxud peşə xəstəliyi nəticəsində həlak olan işçiyə minimum aylıq əmək haqqı məbləğində müavinət veriləcək. Prezident İlham Əliyevin bugün imzaladığı fərmana əsasən peşə əmək qabiliyyəti itirildikdə minimum aylıq əmək haqqının əmək qabiliyyətinin itirilmə faizi məbləğində, yəni 33 manatdan az olmayaraq, həlak olduqda minimum aylıq əmək haqqı məbləğində müavinət təyin olunacaq. Mənzil inşaatı Dövlət Agentliyinin Hövsan və Yasamal yaşayış komplekslərində inşa edilən binalarda hərbçilər üçün nəzərdə tutulan mənzillər istifadəyə verilib. Prezident İlham Əliyev hər iki yaşayış kompleksindəki mənzillərlə tanış olub. Bildirilib ki, 2022-ci ildə daha 130 hərbçi ailəsi öz mənzilində qarşılayacaq. Onlardan 48-i mənzil inşaatı Dövlət Agentliyinin Hövsan yaşayış kompleksində mənzillərlə təmin edilib. Dövlət başçısı Hövsan yaşayış kompleksindəki mənzillərlə yaradılan şəraitlə tanış olub, sonra Prezident İlham Əliyev Yasamalı yaşayış kompleksinə gəlib və bu kompleksdə isə 82 hərbçi ailəsinə mənzil verilib. Dövlət başçısı mənzillərə baxıb. Bugün bir nəfər erməni əsilli mülki şəxs yolu azaraq Azərbaycan hərbçilərinin nəzarətində olan əraziyə daxil olub. Əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasının məlumatına görə Azərbaycan humanizm prinsiplərinə sadiq qalaraq həmin şəxsi 50 yaşlı Verdiyan Armen Abrikoviçi Ermənistana təhvil verib. Bugün həm də Macaristanın vasitəçiliyi ilə daha 5 erməni hərbçi qarşı tərəfə təhvil verilib. Elə komissiyasının məlumatına görə
Həmin şəxslər noyabrın 16-sında Ermənistanın Kəlbəcər istiqamətində törətdiyi təxribatın qarşısını alınarkən saxlanılan erməni əsilli hərbi qulluqçular 26 yaşlı Abramyan Sarkis Arturi, 30 yaşlı Xaçatryan Arman Vaçaqani, 33 yaşlı Agacanyan Vaqe Sasuni, 29 yaşlı Xaçataryan Suryan Levay və 24 yaşlı Avetyan Aram Artemidir. Xatırladaq ki, noyabrın 26-sında daha bir erməni əsilli mülki şəxs qarşı tərəfə qaytarılıb. Xarici İşlər Naziri Ceyhun Bayramov Türkiyənin ölkəmizdəki səfiri Cahid Baxşını qəbul edib. Tərəflər ölkələr arasında qarşılıqlı əməkdaşlıq və müttəfiqlik münasibətlərinin gündəliyi üzrə fikir mübadiləsi aparıblar. Cahid Baxçı gələn ilin martında təşkil olunacaq Antalya Diplomatiya Forumuna dəvət məktubunu Ceyhun Bayramova təqdim edib. Görüşdə tərəflər Azərbaycan və Türkiyənin beynəlxalq təşkilatlar çərçivəsində əməkdaşlıq məsələlərini, həmçinin hər iki dövlətin təşəbbüsü və birgə iştirakı ilə həyata keçirilən layihələri, regional məsləhətləşmələr mexanizmini, üç tərəfli və dörd tərəfli əməkdaşlıq platformalarının perspektivlərini müzakirə ediblər. Azərbaycan və Rusiyanın baş nazirləri Əli Əsədovla Mixail Mişustin arasında telefon danışığı olub. Söhbət zamanı iki ölkə arasında iqtisadi ticari əməkdaşlıq məsələləri müzakirə olunub. Eyni zamanda Cənubi Qafqazda iqtisadi əlaqələrin bərpası, nəqliyyat blokadasının açılması istiqamətində Azərbaycan, Ermənistan və Rusiya baş nazirləri müavinləri səviyyəsində üç tərəfli işçi qrupunun fəaliyyətinin də mühüm əhəmiyyət daşıdığı vurğulanıb. Rusiya, Ermənistan və Azərbaycan üç tərəfli işçi qrupu çərçivəsində birgə infrastruktur layihələrinin başladılması üçün parametrlər yekunlaşır. Bunu Rusiya Xarici İşlər Nazirinin müavini Andrey Rudenko RIA Novosti müsahibəsində deyib. Stat, Rusiyanın yanaşması ondan ibarətdir ki, müvafiq qərarlar yalnız Bakı ilə İrəvan arasında razılıq olduqda dayanıqlı ola bilər. Ona görə də biz Azərbaycan və Ermənistan tərəflərinin maraqlarının balanslaşdırılmış vahid paketdə təmin edilməsini dəstəkləyirik. Statın sonu Andrey Rudenko qeyd edib ki, bu mexanizm çərçivəsində Cənubi Qafqazda nəqliyyat və iqtisadi əlaqələrin blokadadan çıxarılması məsələləri, o cümlədən regionda həm dəmir yolu, həm də avtomobil kommunikasiyalarının bərpası nəzərdə tutulur. Ermənistanın İstintaq Komitəsi 44 günlük müharibə zamanı itkilərinin yeni sayını açıqlayıb. Dekabrın 24-də olan məlumatına görə müharibə zamanı Ermənistan tərəfdən 3808 nəfər ölüb. Səhiyyə naziri Anait Avanesyan bildirib ki, bəzi cəsədlərin şəxsiyyətini Ermənistanda təyin etmək mümkün olmayıb və həmin cəsədlər DNT analizi üçün xarici ölkələrə göndərilib. İstintaq komitəsi bugünə qədər şəxsiyyətini müəyyən etmək mümkün olmayan cəsədlərin sayını açıqlamayıb və bunun sirr olduğunu deyib. Xatırladaq ki, qeyri-rəsmi rəqəmlərə görə isə Ermənistanın 6000-ə yaxın itkisi olub. Davam edirik. ARB xəbərə baxırsınız. Rusiya prezidenti Vladimir Putin Dövlət Dumasına Rusiya Federasiyası vətəndaşlığı haqqında yeni qanun layihəsi təqdim edib. Sənəd Rusiya vətəndaşlığını sadələşdirilmiş qaydada ala biləcək şəxslərin siyasını 20-dən çox kateqoriya üzrə genişləndirir. Kateqoriyaya keçmiş seçicileri vətəndaşları və onların uşaqları, könüllü köçürmə proqramının iştirakçıları, Rusiyada yaşayan yaxın Rus qohumları olanlar, Rusiya imperiyasının və ya SSR-nin ərazisində daimi yaşayanların nəsillərindən olan şəxslər daxildir. Fələstin lideri Mahmud Abbas 10 ildən sonra ilk dəfə İsrailə səfər edib. İki ölkə arasındakı münaqişənin həlli ilə bağlı danışıqlara dəvət edilən Fələstin prezidentini İsrailin müdafiə naziri Benny Gantz qarşılayıb. Görüşdə iqtisadi və təhlükəsizlik məsələləri müzakirə olunub. Daha sonra verilən açıqlamada bildirilib ki, tərəflər Fələstinli iş adamlarının İsrailə giriş çıxışlarını asanlaşdırmaq üçün qarşılıqlı etimada əsaslanan tədbirlər görəcək. Xatırladaq ki, İsrail və Fələstin hökumətləri arasında danışıqlar 2014-cü ildə dayandırılıb. Həyatımızın bütün sahələrində diyaloqu vacib bilən bir insan kimi bu danışıqların müsbətə doğru addım olduğunu düşünürəm. Xüsusən də Yahudiya və Samariyada təhlükəsizliklə bağlı problemlərin olduğu bir vaxtda bu görüş olduqca vacibdir.
təhlükəsizlik sahəsində əməkdaşlıq terrorla mübarizənin önəmli hissəsini təşkil edir. Hesab edirəm ki, xalqın, eləcə də hər birimizin həyat şəraitini yaxşılaşdırmaq üçün qonşu ölkələrlə diyaloq qurmağın yollarını tapmalıyıq. Son günlər hər iki uşaqdan birində rast gəlinən xəstəlik. Bəzilərin qızdırması olur, ya da nə bilim başları ağrıyır. Amma gəlirsən xəstə-xəstə məktəbə. Qrip yoxsa koronavirus? Son 1-2 həftə ərzində yüksək qızdırma ilə öskürəyinin özünü biruzə verən bir xəstəlik var. Az yaşlıları virustan qorumaq üçün mütəxəssis məsləhəti. Hazırda ordu quruculuğunda məqsəd müharibədə əldə edilən təcrübənin daha da təkmilləşdirilməsidir. Əsas diqqət daim döyüşə hazır olma və silahlı qarşıdurma kəskinləşdiyi zaman yarana biləcək vəziyyətdə adekvat tədbirlərin görülməsinə yönəlib. Bu məqsədlə bu ildə də bir çox tədbirlər həyata keçirilib. Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəis müavini Anar Eyvəzov ordu quruculuğu sahəsində görülən işlər və əsas istiqamətlər üzrə yerinə yetirilən tapşırıqlarla bağlı keçirilən brifinqdə belə deyib. Bildirib ki, hərbi qulluqçularımızın bilik və bacarıqlarını təkmilləşdirilməsi üçün onların xarici ölkələrdə hərbi təlim və yarışlarda iştirakı təmin edilib. Azərbaycan ordusunda quru qoşunları, hərbi hava qüvvələri, hərbi dəniz qüvvələri, xüsusi təyinatlı qüvvələr və əlahiddə ümumi qoşun ordusunun bölmələrinin cəlb edilməsi ilə yeni texnologiyadan istifadə edərək onların tədqiqi ilə komanda qərərgah, taktiki, taktiki xüsusi və simulyasiya təlimləri keçirilir. Bundan başqa hərbi qulluqçularımız Rusiya, Qazaxıstan və İranda keçirilən beynəlxalq səviyyəli yarışlarda, eləcə də Türkiyə, Pakistan, Gürcüstan və ölkəmizdə keçirilən bir sıra müxtəlif təyinatlı beynəlxalq təlimlərdə iştirak edilir. İşğaldan azad edilən ərazilərdə hidrometeoroloji sahədə aparılan monitorinqlərin sayı açıqlanıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin ilin yekunlarına dair keçirilən mətbuat konfransında bildirilib ki, Şərqi Zəngəzur və Qarabağda bu il 66 monitorinq keçirilib və 657 su nümunəsi götürülüb. Daha çox çirklənməyə Oxçu çayın məruz qaldığı məlum olub. Nəticələr beynəlxalq təşkilatlara təqdim edilib və ekosistemlərə dəyən ziyanlar aidiyyatı üzrə göndərilib. Zəfər günündə Topxana meşəsinin bərpasına başlanıldı. 44 min ağac əkildi. Hazırda həmin meşədə bərpa işləri davam edir. İşğaldan azad olunan ərazilərdə minalar tam təmizlənmədiyindən işləri sürətlə həyata keçirmək mümkün olmur. Biz ürəyimiz istəyən işləri hər orada görə bilmirik. Çünki ərazilər, siz bilirsiniz, bəlli səbəblərdə minalanmış ərazilərdir. Minalanmış ərazilər minalardan təmizlədikcə, bizə necə deyək, cəbhə verdikcə, biz həmin ərazilərin bərpası ilə bağlı işlərə başlayırıq. Siz bilirsiniz ki, bu illəri, söhbət düşmüşkən deyimsə, işğaldan azad olunmuş ərazilərdə biz 20 mindən çox tinc əkdik. Eyni zamanda 3 tona yaxında müxtəlif ağac cinslərindən ibarət toxumlar səpdik. Ekologiya və Təbii Sərvətlər Nazirinin müavini Vüqar Kərimov isə bildirdi ki, işğal dövründə maddi baxımdan ən çox ziyan bu torpaqlarda olan təbii və mineral xammal ehtiyatlarına dəyib. Aparılan monitorinqlər göstərir ki, 30 ilə yaxın bir müddətdə ölkəmizə vurulan ziyanın miqdarı milyardlarla ölçülür. Bizim işğal altında olan ərazilərimizdə 167 adda dövlət qeydiyyatına alınmış yatağımız var, mineral xammal yataqlarımız var. Bunun 60-a qədəri istismara məruz qalıb, o istismara qalanların da əksəriyyəti qiymətli yataqlar, yəni qiymətli xammal olan yataqlarıdır. Həm də qalıb bizim mineral su yataqlarımız orada. Bilirsiniz ki, əsasən də Şərqi Zəngəzur hissəsi həm də mineral su ehtiyatlarından çox zəngin ərazilərdir və qeyd elədiyim kimi 60-a qədər yataq istismara məruz qalır. Xarici İşlər Nazirliyin koordinatorluğu ilə bu işləri həyata keçiririk və toplanmış materiallar onlara təqdim olunur və əsas burada 4 komponent əsas rol oynayır. Meşə ehtiyatlarıdır, mineral xamal ehtiyatlarıdır, biomüxtəliflikdir, bizdə bizim su ehtiyatlarımız. Bilirsiniz, onlar sağalma ziyan vurmuşlar. Təbii ki, bunlar bütövlükdə hazırlanacaq, hüquqi müstəvidə onlar cavabını verməli olacaqlar.
Oxçu çayın çirkləndirilməsi məsələsinə də aydınlıq gətirildi. Səbəb hazırda ermənilərin yaşadığı Qafan və Qacaran rayonları ərazisində mis qayırma zavodlarındakı tullantılardır. Ən müxtəlif platformalarda məsələləri qaldırırıq, ən müxtəlif səviyyələrdə və çalışırıq ki, bu ən azından bu çirklənmənin qarşısını alaq. Burada aşağıda, aşağı yuxarıda hər hansısa bir tədbir nə görürsə görə, yuxarıda onun çirklənməsinin qarşısı alınmasa bu heç bir effekt verməyəcək. Ona görə də ilk növbədə bu çirklənmənin qarşısını almaq üçün bütün beynəlxalq təşkilatlara, üzv olduğumuz konvensiyalara və digər hövzə ölkələrinə də bununla bağlı müzakirələrdə, müraciətlərimizdə oluruq ki, bu çirklənmənin qarşısı alınsın. Ekologiya və Təbii Sərvətlər Nazirliyindən verilən məlumata görə 2022-2026-cı illərdə 30 min hektar meşə ərazisinin minalardan təmizlənməsi nəzərdə tutulur. Bundan başqa Cəbrayıl rayonunda 10 hektar ərazidə Türkiyə ilə birgə qardaşlıq meşəsi salınacaq. Hicran Nəsibova, Feyruz Rasimoğlu, Südabə Sabir qızı, ARB Xəbər. Davam edirik. Sumqayıtda polislər bıçaqlanıb. Dekabrın 28-ci axşam saat 8 radələrində şəhərdə yerləşən yanacaq doldurma məntəqələrinin birinin yaxınlığında şəhər polis idarəsinin əməkdaşlarına xəsarətlər yetirilərək zor tətbiq olunması ilə bağlı şəhər prokurorluğuna məlumat daxil olub. Araşdırmalarla müəyyənləşib ki, paytaxt sakini Ağa Əzimov əməliyyat tapşırığını əsasən xidməti vəzifələrini icra edən polis idarəsinin cinayət axtarış şöbəsinin əməliyyat müvəkkili Xəqani Məmmədov və kiçik inspektoru Orxan Baxşəliyevə bıçaqla müxtəlif dərəcəli bədən xəsarətləri yetirərək hadisə yerindən qaçıb. Əməliyyat axtarış tədbirləri nəticəsində Əzimov saxlanılıb və faktla bağlı cinayət işi başlanılıb. Ağa Əzimov şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib. Günün statistikası ilə davam edirik. Belə ki, gün ərzində 530 yeni yoluxma faktı qeydə alınıb, 1209 nəfər sağalıb, 8 nəfər dünyasına dəyişib. Aktiv xəstə sayı 9756 nəfərdir və son sutkada virus əleyhinə 30157 vaksin vurulub, ümumi peyvənd sayı 11.300.000-ə yaxınlaşıb. Bəli, son günlər balacalar arasında virus əməlli başlı yayılıb. Hətta bunu koronavirusun delta ştamı adlandıranlar da var. Düzdür, bu məsələdə mübahisəli fikirlər səsləndirilir. Amma ortada bir fakt var. Məktəbdə, bağçada, evdə xəstəlik keçirən uşaqların sayı əməlli başlı çoxdur. Düzdür, belə balacaların evdən bayra çıxmamaları tövsiyə olunur. Amma reallıq odur ki, bəzi hallarda bu və ya digər səbəbdən uşaqlar elə qrip olduğu halda məktəbə gəlməyə məcbur olur. Sinif yoldaşlarından xəstə olan var, sinifdə qrip olan, xəstə olan? Xəstəyəm əlim. Amma gəlirsən, hə, xəstə-xəstə məktəbə? Hə. Niyə gəlirsən? Anam deyir. Onlar gəlir xəstələndirmirəm də, mama da mənə aparır. Yüngül xəstədirlərsə, gəlirlər, həm belə də ağır xəstədirlərsə yox. Balaca qardaşımın sinifində qrip olanlar gəlir məktəbə. Qrip yox, amma bəzilərin qızdırması olur ya da, nə bilim, başları ağrıyır. Nu, otururlar bir yerdə və infeksiya yayılır, çünki onlar öskürürlər, bəziləri asqırırlar. Payız və qış mövsümlərində qrip virusu uşaqlar arasında tez-tez yayılır. Son bir ayda da məktəblilərin qripdən xəstələnməsi müşahidə olunur. Xəstəliyin yayılmasını qrip olan uşaqların məktəbə gəlməsi ilə əlaqələndirənlər də var, ailə daxilində yoluxmadı deyənlər də. Uşaqlar çox vaxt xəstə-xəstə gəlir, çünki hər bir gün qalanda, iki gün qalanda sonra spravka istəyirlər. O spravkanın dərdindən də hamı uşağını dərsə göndərir xəstə-xəstə də olsa. Tam elə xəstə olanda gəlmirlər dərsə, yox. Biz məktəbin içini görmürük ki, çöldən gətirib uşağımızı qoyub gedirik, içərindən xəbərimiz yoxdur. Xəstələnən məktəblilərdən götürülən analiz nümunələri virusun ənənəvi qrip olduğunu deməyə əsas verir. Çünki mövsümü dəyişikliklər az yaşlıların immun sistemində müəyyən dəyişikliklərə səbəb olur. Nəticədə uşaqlar xəstələnir. Qapanma olmuşdu bilirsiniz bir il yarımda pandemiya səbəbiylə və ümumiyyətlə bütün uşaqlarda gördüyümüz virus infeksiyaları, mövsümü virus infeksiyası azalmışdı. İndi təkrar bu qışın başlaması ilə məktəblər açıldı, bağçalar açıldı və viruslar yayılmağa başladı. Xüsusən də son 1-2 həftə ərzində yüksək qızdırma ilə öskürəyin özünü biruzə verən bir xəstəlik var. Bu həqiqətən elədir, məktəblər arasında çox yayılıb. İnfeksiyanın simptomlarının koronavirusun əlamətləri ilə bənzər olduğu məlumdur. Bəzən bu valideynləri də çaşdırır. Mütəxəssislər isə deyir ki, hansı virus olmasından asılı olmayaraq qabaqlayıcı tədbirlər mütləq görülməlidir.
Bu virus onsuz da bilinən bir virusdur və uşaqları çox yüksək hərarətlə, ən az 3-4 gün davam edən yüksək hərarətlə, halsızlığına, iştahsızlığına və öskürən özünü biruzə verən virusdur. Bəli, ümumi viruslarda, yəni üst tənəffüs yolları və alt tənəffüs yolları viruslara ümumi qaydalar var. Bu şəxsi gigiyenadır. Birincisi, əl təmizliyinə diqqət etmək lazımdır. Xəstə insanların ünsiyyətdən qaçmaq lazımdır. Ən az 1 metr yarım, 2 metr məsafə qorumaq lazımdır. Az yaşlıların maskadan istifadəsi məcburi olmasa da, pediatrlar 5-6 yaşdan yuxarı uşaqlara maskadan istifadəni də tövsiyə edirlər. Telli 1001, Vasif Müradəmoğlu, ARB Xəbər. 190 mindən çox şəxsin əlillik dərəcəsinin müddəti bitib. 6 ay müddətində həmin şəxsin təkrar əlilliyi müəyyən olduğu təqdirdə həmin şəxslərə ödənilir. Fond sədri kirayədə yaşayanlara verilən yardımdan da danışdı. Kirayə müqaviləsinin müvafiq rekvizitlərini ərizə bəyannaməsində göstərməlidir. Ali təhsil müəssisələrinin qəbul imtahanının ikinci mərhələsi üzrə dekabrın 19-da keçirilən sınaq imtahanının nəticələri açıqlanıb. Dövlət İmtahan Mərkəzinin məlumatına görə prosesdə iştirak üçün qeydiyyatdan keçən 3872 abituriyentdən 53 nəfəri imtahana gəlməyib. Xatırladaq ki, imtahanda ən yüksək nəticə göstərən 25 abituriyent gələn il yanvarın 14-də mərkəzin yeni inzibati binasında keçiriləcək açıq qapı gününə dəvət olunacaq və görüşdə abituriyentlərə növbəti tədris ili üçün qəbul imtahanları, ixtisas seçimi və digər məsələlərlə bağlı məsləhət tövsiyələr veriləcək və onları maraqlandıran suallar cavablandırılacaq. Əmək pensiyaları haqqında qanunda dəyişiklik edilib. Prezident İlham Əliyev bununla bağlı qanunu imzalayıb. Dəyişikliklə əmək pensiyasının minimum məbləği gələn il yanvarın 1-dən 20% artırılaraq 240 manata çatdırılır. Xatırladaq ki, bu il üçün əmək pensiyasının minimum məbləği 200 manat idi. Elə Dövlət Sosial Müdafiə Fondunda ilin yekunlarına dair keçirilən mətbuat konfransında da pensiyalarla bağlı danışılıb. Fondun sədri Himalay Məmmişov vaxtı bitən əlillik dərəcələri, o cümlədən sosial yardımlarla bağlı məsələlərə aydınlıq gətirib. Bu il şəhid ailələri və qazilərə 15.800-dən artıq sosial ödəniş təyin olunub. Dövlət Sosial Müdafiə Fondunun İdarə Heyətinin sədri Himalay Məmmişov ilin yekunları ilə bağlı keçirilən mətbuat konfransında bildirdi ki, fondun əməkdaşları il ərzində 13.000 qazini ziyarət edib. Əmək pensiyalarından da danışan sədir bunun sosial sığorta prinsipinə əsaslanan ödəniş növü olduğunu vurğuladı. Yəni, bu ödəniş növü şəxsin əmək qabiliyyətli, əmək qabiliyyətli yaşda və əmək qabiliyyətli dövründə fəaliyyət göstərdiyi müddətdə nə qədər sosial sığorta haqqı ödəyibsə, həmin məbləğdə onun əmək qabiliyyəti itirdiyi dövrdə ödənilən vəsaitdir. Yəni, biz fəaliyyət göstərdiyimiz dövrdə nə qədər əmək haqqımız yüksəkdirsə və yaxud ondan sosial sığorta haqqı hesablanırsa, biz pensiya çıxdıqda həmin toplanmış kapitalımıza uyğun olaraq da pensiya əldə etmiş olacaq. Konfransda o da deyildi ki, əlillik müddəti bitən şəxslər təkrar müayinəyə cəlb edilərək yenidən pensiya ala bilərlər. 190 mindən artıq şəxsin əlilliyinin müddəti bitib və həmin müddəti bitən şəxslər isə müvafiq qayda müayinədən, təkrar müayinədən keçməklə, yəni müvafiq səhiyyə müəssisələrinə müraciət etməklə öz əlilliklərini yenidən təsdiqlədə bilər. Əlilliyin müddəti bitdikdən etibarən 6 ay müddətində həmin şəxsin təkrar əlilliyi müəyyən olduğu təqdirdə həmin əvvəlki 6 ay üçün sosial ödənişlər həmin şəxslərə ödənilir. Dövlət Sosial Müdafiə Fondunun sədri kirayədə qalan şəxslərin sosial yardım almaq prosedurundan da danışdı. Vurğuladı ki, bu, həmin şəxslərin sosial yardım almasına maniyə deyil. Ünvanlı dövlət sosial yardım üçün müraciət edən zaman kirayədə qalması ilə bağlı kirayə müqaviləsinin müvafiq rekvizitlərini ərizə bəyannaməsində göstərməlidir. Bu halda həmin şəxs ünvanlı dövlət sosial yardımının təminatı təmin edilir və həmin göstərilən kirayə xərcləri də onun ümumi xərclərində nəzərə alınmaqla ünvanlı sosial yardımın məbləği müəyyən olunur. Himalay Məmmişov onu da dedi ki, sosial ödənişlərlə bağlı problemləri olan vətəndaşların müraciət etdiyi Vahid Əlaqələndirmə Mərkəzinin gələn il 3 regional mərkəzi fəaliyyətə başlayacaq. Ucar, Gəncə, Masallıda işə başlayacaq mərkəzlərin 12 min nəfərə xidmət göstərməsi nəzərdə tutulur. Aidə Zərgərli, Röyal Muğanoğlu, ARB Xəbər.
Bakının Nizami rayonunda həm ərazisinə, həm də təchizatına görə Cənubi Qafqazda ilk olan baytarlıq klinikası istifadəyə verilib. Əməkdaşlarımız da müəssisədə olublar. Elə növbədə Kənd Təsərrüfatı Nazirliyinin Baytarlıq Elmi Tədqiqat İnstitutunun nəzdində fəaliyyət göstərən klinikayla yaxından tanış olacaqsınız. Əməliyyat otağındayıq. Burada hazırda pişiklərdən birinin qısırlaşdırma əməliyyatı icra olunur. Onu da deyim ki, ümumiyyətlə, xəstəxanada bütün növ əməliyyatlar icra olunur. Ən son müasir texnologiyalarla təchiz olunan klinikada peyvəndiləmə bölməsi də var. Bura ev heyvanları üçün, it pişiyi üçün nəzərdə tutulubdur və bura gələn heyvanlar, deyək, xəstə heyvanlarla təmasda olmasınlar deyən biz digər əlavə qapıdan həmin heyvanları bura cəlb edəcəyik. Gələnlər, yəni peyvəndə gətirənlər bu qapıdan gəlib burada peyvəndlərini edib buradan da çıxacaqlar. Ümumilikdə göstərilən xidmətlərə gəldikdə isə qəbul şöbəsi, rentgen, diaqnostika otağı ki, harada UZI, endoskop var, terapiya otağı, grooming şöbəsi və laboratoriya. Neçə həkim çalışır hazırda? Hazırda deməli baytar həkimləri deyəndə bir təxmini 10 nəfərdir. Ancaq bundan əlavə bizim institutda çalışan elmi dərəcələri olan biologlar, zooloqlar mövcuddur. Hazırda klinikada gün ərzində 25-30 xırda ev heyvanlarını müalicə və müayinə etmək mümkündür. Yaxın günlərdə isə müəssisənin qaynar xəttinin istifadəyə verilməsi planlaşdırılır. Bu isə peşəkar müdaxiləyə ehtiyac duyan heyvanlara daha tez yardım etmək imkanı verəcək. Səbinə Qurban, Namiq Abdullayev, ARB Xəbər. Artıq 2021-ci ilin sonuna yaxınlaşırıq və insanlarda günü-gündən bayram əhvalı yüksəlir. Hər kəs planlar, o cümlədən yeni il haqqında düşünür. Coca-Cola şirkəti də hər kəsin ürəyində sehirli hissləri alovlandırmaq üçün. Coca-Cola məhsullarını daşıyan yük maşınları yeni il karvanı formatında ilk dəfə 1995-ci ildə Amerika Birləşmiş Ştatlarında təqdim edilib. Sayrışan işıqlar, heyran edici bir qış mənzərəsi ilə bəzədilən və unudulmaz musiqi ilə müşayiət edilən yük maşınları məhəllədən məhəlləyə keçərək insanlara bayram şənliyi gətirib. Coca-Cola'nın yeni il karvanı sürətlə dünyanın bir çox ölkəsində populyarlaşıb və yeni il rəmzinə çevrilib. Azərbaycanda da son bir neçə ildə hər kəsin ürəyində sehirli hissləri alovlandırmaq üçün Coca-Cola'nın möcüzələrlə dolu yeni il karvanı bölgələrə səfərə çıxaraq xalqın bayram şənliklərinə xüsusi sevinç qatır. Bu ildə Coca-Cola şirkəti adət ənənələrinə uyğun olaraq 14 gün ərzində 10 karvan maşını ilə 14 şəhəri gəzərək yeni il möcüzəsini sizinlə bölüşür. Dekabrın 20-sindən başlayaraq Azərbaycanın bir çox regionlarını əhatə edən Coca-Cola yeni il karvanı 2021-ci ilin son günlərində Bakı Sumqayıt ərazisinə yeni il əhvalını gətirir. Hər kəs bayram şənliyinin bir hissəsi ola biləcək. Bu sonuncu xəbərimiz idi. Bununla da ARB Xəbər efirdə işini yekunlaşdırır. Kanalı dəyişməyin. Diqqətinizə görə minnətdaram.